beləliklə biz başlayırıq hər zaman olduğu kimi ən çox səsi olan iştirakçı ilə və ən çox səsi olan iştirakçı Sübhan Ələoğludur. 60% səsi var. Buyursun səhniyə. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar, hörmətli müsiflər heyəti, hər birinizi salamlayıram. Namiq qardaş, çox sağ olun. Bugünkü günün münasibəti ilə sizi təbrik edirəm. Çox Allahdan arzu edirəm, neçə belə gözəl günlərə çıxasınız, sağ olasınız, var olasınız. Və mən vaxtı yenə deyirəm, az olmaq olduğuna görə, bugünkü günü elim obam olan Qaracalar kəndinə, Qaracalar mahalına öz minnətdarlığımı bildirirəm. Mamam oğlanlarına minnətdarlığımı bildirirəm, əmə oğlanlarıma minnətdarlığımı bildirirəm, sinif yoldaşlarıma minnətdarlığımı bildirirəm, Bakıdan olan dost qardaşlarıma minnətdarlığımı bildirirəm və əlavə xüsus bugünkü günü pensiyasından ayrıb mənə səs göndərən anama minnətdarlığımı bildirirəm. Çünki onu... Can, Allah razı olsun. Sən kameraya bax. Valla elə deyirdi ki, mən pensiyamdan götürüb sənə səs göndərdim. Ya, yox olmaq, xeyli olsun olmaz, inşallah. Olmaz. Nəysə, xeyri ola deyə, düşarı ola. İnşallah, əlbəttə ki. Bütün anaların qarşısında baş əyirəm. Anamın simasında bütün analara can sağlığı, ömür uzunluğu diləyirəm. Təşəkkür. Və keçirəm ifa. Buyurun, ifanıza keçid alaq, sizə uğurlar diləyirəm. Gel, başına ben seni dolanım gel.
gəz olma. Thank you.